Salam değerli izleyiciler ve aziz 11. sınıf şagirdleri. Biz bugün trigonometrik funksiyaların sıfırdan izahını demək olar öyrənəcəyik. Əvvəlki mövzuda biz trigonometrik funksiyalar haqqında danışmışdıq. Deməli, hansı mövzulara toxunduq? Bucağın radianda ifadəsinə, sonra funksiyaların 0-2 pi parçasında bəzi qiymətləri, sonra trigonometri funksiyaların təkliyi və cütlüyü və eyni zamanda trigonometri funksiyaların dövrləri haqqında danışmışıq. Sonra təyin oblastı, qiymətlər çoxluğu, əsas trigonometrik eyniliklər və rüblərdə trigonometri funksiyaların işarələri. Demək olar ki, biz bu mövzular haqqında ətraflı danışmışıq. Ona görə biz bugün isə çevrilmə düsturlarını öyrənəcəyik. Məsləhətim odur ki, əgər o videonu kim tanış olmayıbsa, bu videonun altındakı linkə daxil olub həmin videonu əvvəlcədən izləsin. Ondan sonra davamını bu videodan izləyə bilər. Çünki təkrar eləsə, daha da yaxşı mənimsəsə, baxacaq ki, həmin mövzu haqqında heç bir qaranlıq hissələr qalmayıbdır. Deməli, başlayırıq çevirmə düsturları nədir? Gördüyümüz bu düsturların hər biri çevirmə düsturlarıdır və biz bu çevirmə düsturlarını iki yerə böləcəyik. Hansı ki, pi bölü 2 üstəgəlsin alfa, 90 dərəcə üstəgəl alfa və 270 dərəcə üstəgəl alfa və 2-də 3 pi üstəgəl alfa və eyni zamanda bunların çıxılsın alfaları. Deməli, əgər bizə 90 dərəcə, 270 dərəcə və ya onların radian ölçüləri, yəni pi bölü 2 və 2-də 3 pi bu bucaqlar verilibsə, sinusun adı dəyişir olur kosinus. Əgər bizim trigonometri funksiyamız kosinusdadırsa, adını dəyişir olur sinus. Və eyni zamanda kosinus, bunu yazdıq. Eyni zamanda tangens funksiyasıdırsa, adını dəyişir olur kotangens. Kotangens funksiyasıdırsa adını dəyişir, olur tangens. Başlayırıq birinci pi bölü 2 üstəgəl çıxılsın alfa şəklində olan düsturlardan. Məsəl üçün, bizə verilib sinus pi bölü 2 üstəgəlsin alfa. Biz bunu çevirmə düsturu ilə hansı funksiya şəklində olduğunu tapmaq istəyirik. Bunun üçün əvvəlcə gəlin 90 dərəcə üstəgəl alfa nə olduğunu öyrənək. Deməli, bizim bucaqlarımız koordinat oxları üzrə necə yerləşir? 0, pi bölü 2, sonra burada pi, burada isə 2-də 3 pidir. Əgər bu oxun adı nədir? Baxın, bu kosinus oxuna biz kosinus, daha doğrusu x oxuna kosinus oxu dedik və bu y oxuna isə sinus oxu demişik. Deməli, pi bölü 2-nin üzərinə bir bucaq gəldikdə, bu rübümüz birinci rübdür, bu rüb ikinci rüb, üçüncü rüb və dördüncü rübdür. Gördüyümüz kimi, irəliyə doğru saat əqrəbin əksi istiqamətində hərəkət edir bizim bucaqlarımız. Pi bölü 2-nin üzərinə bir bucaq gəlirəmsə, üzərinə gəlirəmsə, deməli, düşəcək mənim bucağım ikinci rübə. İkinci rübdə siz burada sinusun işarəsinə baxacaqsınız. Sonra əgər verilsə ki, pi bölü 2 çıxılsın alfa, onda siz pi bölü 2-dən geriyə gedəcəksiniz. Hansı ki, irəliyə getsəz pi bölü 2-ci rüb olacaq, geriyə getməliyəm 1-ci rüb. Deməli, 1-ci rübdə həmin funksiyaya aid işarəsinə baxırsınız. Və eyni zamanda 2-də 3 pi-dən tutaq ki, bir bucaq çıxmaq istəyirəm. 2-də 3 pi gördüyümüz kimi 3-cü rüblə 4-cü rübün arasında yerləşir. Mən 2-də 3 pi-dən bir bucaq çıxsam, hansı rübə düşəcək? Təbii ki, çıxıramsa geriyə getməliyəm. Geriyə gedəndə bu gəlib düşəcək 3-cü rübə. 3-cü rübdə siz indi nəyin, hansı funksiyadırsa onun işarəsinə baxırsınız. İndi gəlin yadımıza salaq. Birinci rübdə sinusun işarəsi müsbət, kosinusun işarəsi də müsbət, tangens, kotangens də eyni qaydada müsbətdir. Sonra keçirik ikinci rübə. İkinci rübdə sinusun işarəsi müsbət, kosinusun işarəsi mənfidir. Üçüncü rübdə kosinusun işarəsi mənfi, sinusun işarəsi də mənfidir. Dördüncü rübdə
Kosinus müsbət, sinus mənfidir. Birinci, üçüncü rübdə tangens, kotangens müsbət. İkinci, dördüncü rübdə tangens, kotangens mənfidir. İndi isə gəlin, davam edək. Deməli, sinus pi böl 2 üstə gəl alfa. Dedik ki, pi böl 2-də sinus adını dəyişir, olur kosinus. Mən əgər pi böl 2-nin üzərinə bir bucaq gəlirəmsə, irəliyə gedirəm. İkinci rübdə mənim sinusumun işarəsi nədir? Baxın, başdakının işarəsinə baxırsınız. Sinusumuzun işarəsi elə müsbətdir. Onda bizim funksiyamız çevrilir. Sinus, baxın, pi böl 2 buradan yox olacaq. Birbaşa alfaya keçid edilir. Sinus alfa. Buna görə biz buna çevrimə düsturları deyirik. Sonra, məsəl üçün, sinus pi böl 2 çıxılsın, alfa verilib. Bunu öyrənək. Məsəl üçün, sinusdursa adını dəyişir olur, kosinus. Pi böl 2, yəni pi böl 2-dən bir bucaq çıxanda gəlib düşür birinci rübə və bizim birinci rübdə sinusumuzun işarəsi və hər zaman əvvəlkinə baxırıq. Sinusun işarəsi müsbətdir və bu da sinus nə olur? 90 yox olur. Buradan birbaşa alfaya keçid alırıq. Sonra, məsəl üçün, kosinus olsun 2-də 3 pi, üstə gəlsin alfa. Kosinusunsa adını dəyişir, olur sinus. İndi mən 2-də 3 pi harda yerləşir? Burada bir bucaq üzərinə gəlirəmsə, təbii ki, irəliyə gedirəm 4-cü rübə. Bir bucaq çıxsam, 3-cü rübə qayıdıram. Deməli, 4-cü rübdə mənim kosinusumun işarəsi, baxın, da bunun işarəsinə baxmırsınız. Kosinusun işarəsinə baxırsınız. Kosinusumun işarəsi nədir? Kosinus oxuna baxın. Kosinus oxunun işarəsi müsbətdir. Ona görə də bu da sinus alfa eləcək. Baxın, bu yox oldu. Birbaşa kosinus alfaya keçid aldıq. Başqa misal göstərək. Olsun, məsələn, tangens. Tangens 2-də 3 pi, üstə gəlsin 1 alfa. Sonra olsun kotangens 2-də 3 pi, çıxılsın alfa. Və ya tangens pi böl 2, üstə gəlsin alfa. Bu bucaqların qiymətlərinə baxaq görək, nəyə çevrilir. Tangens adını dəyişir olur kotangens, çünki 3 pi böl 2-də ad dəyişdi dedik. Kotangens olur və birbaşa hara keçir alfaya. Sonra işarəsinə baxaq. Tangens 2-də 3 pi-nin üzərinə bir bucaq gələndə gəlir düşür 4-cü rübə. Biz də dedik ki, 2-ci 4-cü rübə tangens işarəsi hər zaman mənfidir. Alındı nə? Mənfi tangens alfa. Sonra kotangens 2-də 3 pi çıxılsın alfa. Bunun qiyməti nə olacaq? Adını dəyişir, olur tangens. 2-də 3 pi-dən bir bucaq çıxıramsa, geriyə gedirəm. Deməli, burada 3-cü rübdə mənim kotangensim işarəsi nədir? Müsbətdir. Çünki 1-ci, 3-cü rübdə tangens, kotangens müsbətdir. Niyə? Çünki sinus, kosinus müsbətdir. Burada sinus, kosinus mənfidir. İkisində də eyni işarə olduğu üçün bunların nisbətləri müsbət verəcək. Və bizim funksiyamız çevrildi nəyə? Tangens alfaya. Sonra tangens pi böl 2 üstə gəlsin alfa. Burada nə baş verəcək? Tangens adını dəyişir olur kotangens alfa. Buradan bura birbaşa keçid aldıq. Tangens, kotangens alfa. Gəlin, rübün işarəsinə baxaq. Pi böl 2-nin üzərinə bir bucaq gələndə gəlib düşdü ikinci rübə və ikinci rübdə tangensin işarəsi də təbii ki, mənfidir. Deməli, bizim bucağımız oldu mənfi tangens alfa. Ümumiyyətlə, uşaqlar, heç bir zaman koordinat oxusuz bunu fikirləşməyə çalışmayın, yoxsa səhvlərə yol verəcəksiniz. Məsələn, mən tapmaq istəyirəm kosinus 120 dərəcənin qiymətini, sinus 135 dərəcənin qiymətini, tangens 150 dərəcənin qiymətini. Biz bu bucaqların qiymətlərini tapmaq istəyirik. Deməli, nə edəcəyik? Kosinus 120 dərəcəni mən kosinus 90 üstə gəlsin bir 30 dərəcə kimi yaza bilərəm. Alfa yazdım. 30 dərəcə kimi yaza bilərəm. Oldu mu? 90 dərəcə elə nədir? Çevrimə düsturudur. Elə pi böl 2 deməkdir. İndi mən bunun qiymətini tapmaq istəyirəm. Bərabərdir. Kosinus
90 dərəcədə adını dəyişəcək olacaq nə? Sinus nə? 30 dərəcə birbaşa keçid alırıq 30 dərəcəyə. İndi gəlin Rubin işarəsinə baxaq. 90 dərəcənin üzərinə bir bucaq gələndə bizim bucağımız düşür ikinci rübə və ikinci rübdə kosinusumuzun işarəsi mənfidir. Ona görə cavab olacaq mənfi sinus 30. Mənfi sinus 30-un da qiyməti neçədir? Mənfi 2-də 1 olacaq. Demək, kosinus 120-nin qiyməti mənfi 2-də 1. Sonra istəyirəm mən sinus 135 dərəcənin qiymətini tapım. Bunun üçün nə edəcəm? Sinus bunu mən 90 dərəcə, yəni pi böl 2 üstə gəlsin 45 dərəcə kimi yaza bilərəm. Bu elə 90 deməkdir də. 90 üstə gəl 45 bərabərdir. Pi böl 2-də sinus adını dəyişdi oldu kosinus 45 dərəcə. Daha sonra işarəsinə baxaq. Sinus 90-ın üzərinə bir bucaq gələndə gəlib düşür ikinci rübə və ikinci rübdə mənim sinusumun işarəsi müsbətdir. Bu da oldu necə? Kosinus 45 dərəcə. Kosinus 45 dərəcədə bir bölünsün kök altı 2 və ya irrasionaldan azad olunmuş formada isə 2 də kök altı 2 olacaq. Sonra eyni qaydada tangens üçün, kotangens üçün və s. yazmaq olar. Hamısı eyni tipdir. Deməli, eyni qaydada o birlər də yazmaq olar. Yeni də yazıram. Tangens məsəl üçün 120 dərəcənin deyir qiymətini tap. Bunun qiyməti nəyə bərabərdir? Tangens, mən bunu 90 dərəcə üstə gəlinsin, bir daha ki 30 dərəcə kimi yaza bilərəm. Tangens o 90 dərəcədə adını dəyişir olur. Kotangens 30 dərəcə birbaşa 30 dərəcəyə keçdi. Və işarəsi 90-ın üzərinə bir bucaq 90 buradır. Üzərinə bir bucaq gələndə gəlib düşür ikinci rübə. Və ikinci rübdə bizim tangensimizin işarəsi, bunun kotangens işarəsi yox, tangensin işarəsi mənfidir. Ona görə mənfi olacaq. Bu da bərabərdir nəyə? Mənfi kotangens 30 da bir kök altı 3-ə bərabərdir. Eləcə mənfi kök altı 3. Eyni qaydada da məsəl üçün kotangens 150 dərəcənin qiymətini hesablayaq. Kotangens 150 dərəcə, kotangens məsələn 90 dərəcə üstə gəlinsin 1 30 dərəcə kimi yaza bilərik. Hətta biz 225 dərəcənin də qiymətini hesablaya bilərdik. O yaddan çıxıb. Deməli, bu nəyə bərabər olacaq? Kotangens isə adını dəyişir olur. Tangens 30 dərəcə və işarəsini təyin edirəm. 150 dərəcə özü ilə neçənci rübün bucağıdır? 150 dərəcəmiz ilə ikinci rübün bucağıdır və ikinci rübdə kotangens işarəsi mənfidir. Cavab olacaq mənfi. Tangens 30-un qiyməti olacaq kök altı 1 bölünsün kök altı 3. Məsəl üçün bizə verilib ki, kotangens 225 dərəcənin qiymətini hesablayın. Bunun qiymətini necə taparam? Mən bunu kotangens 270 dərəcə çıxılsın 45 dərəcə kimi yaza bilərəm. Bu da bərabərdir. Kotangens 270-də adını dəyişir olur. Tangens 45 dərəcə və 225 dərəcə hansı rübün bucağıdır? Bura 0 dərəcə, 90 dərəcə, bura 90-dan 180, bura 180-dən 270, 270-dən 360 arasında 4-cü rüb deməli 3-cü rübdə yerləşir və 3-cü rübdə mənim kotangensim müsbətdir. Bu da eləcək tangens 45 bərabərdir 1-ə. Və s. digərlərini də eyni qaydada yaza bilərsiniz. Hətta bu şəkildə də yazılışlar verilə bilər. Məsəl üçün kotangens, elə kotangens deyirəm, kosinus, məsələn 90 dərəcə üstə gəlinsin alfa şəklində yazılışlarda da eyni qaydada həll edirsiniz. Kosinus adını dəyişir, sinusu alfa olur və 90-ın üzərinə bir bucaq gələndə gəlib düşür ikinci rübə və ikinci rübdə kosinusun işarəsi mənfidir deyə mənfi sinus alfaya bərabər olacaq və keçirik artıq pi-yə 180 dərəcə, 2pi və 360 dərəcə hallarına. İndi
Gəlin keçək bu hala. Bu halda nə baş verəcək? Bu halda heç bir ad dəyişməsi baş vermir. Sinusdursa elə sinus öz adında qalır və yəni pi də 182, pi 360 bu halların hər birində bucaq sinus, kosinus, kotangens, tangens hamısı öz adında qalır. Biz sadəcə olaraq rüblərin işarəsində nə baş verir? Yəni işarəni eyni qaydada yazırıq. Hansı işarədədir onu qeyd edirik. Məsəl üçün verilib sinus pi üstəgənsin bir bucaq alfa. Sinus öz adını dəyişmir, adı qalır elə sinus alfada. Bir dənə işarəsinə fikir veririk ki, pi-nin üzərinə bir bucaq gələndə pi burada da axı. Pi-nin üzərinə bir bucaq gələndə bu birinci rübdür, ikinci rüb, üçüncü rüb, dördüncü rüb. Üzərinə bir bucaq gəlirəmsə dördüncü rübə, bir bucaq çıxıramsa ikinci rübə düşür. Sinus pi böl 2-də gördüyümüz kimi üçüncü rübə düşür və üçüncü rübdə mənim sinusumun işarəsi elə mənfidir. Ona görə mənfi sinus alfada olur. Sonra məsəl üçün kosinus 2 pi üstəgənsin alfa. Bu elə nəyə çevriləcək? Kosinus 2 pi, 2 pi-nin üzərinə bir bucaq gələndə gəlib düşür elə kosinus alfaya və birinci rübdə də bildiyimiz kimi həmişə müsbət olur. Sonra eyni qaydada məsəl üçün kotangens 2 pi çıxılsın alfa verilib. 2 pi-dən bir bucaq çıxıramsa kotangens öz adında qalır və bu 4-cü rübə düşür. Baxın 2 pi buradadır və bundan bir bucaq çıxandı, gəlib düşür 4-cü rübə. Bir bucaq gələndə isə düşəcək 1-ci rübə. 4-cü rübdə mənim kotangensim mənfidir. Cavab olacaq mənfi kotangens alfa. Demək olar ki, mən düşünürəm ki, hamısını başa düşdünüz və bu sizə aydın oldu. İndi gəlin bunları qarışdıraq və bir çox misallar ətrafında izah edək və siz nə edəcəksiniz? Mən misalları yazacağım, siz videonu dayandırıb özünüz həmin düsturları yazıb daha sonra doğru ya da səhv olduğunu yoxlayacaqsınız. İndi bizə müxtəlif tipli gördüyümüz kimi indi misallar vermişəm. İndi nə edirsiniz? Bunları videonu dayandırırsınız və hər birini çevirmə düsturu ilə ifadə edib sadələşdirirsiniz və daha sonra davamını izləyirsiniz. Əgər hələ də səhvlərə yol verirsinizsə, məsləhətim odur ki, videonu lap əvvəldən izləyib, yenə də o qaranlıq qalan hissələri özünüzü daha da aydınlaşdırın. Başlayırıq. Deməli, kosinus 135 dərəcə. Mən bunu necə yaza bilərəm? Bunu iki yoldan yazmaq olar. Kosinus 90 dərəcə üstə gəlsin 45 dərəcə kimi yazada bilərsiniz. Hətta bəziləriniz götürüb bunu kosinus 180 dərəcə çıxılsın 45 dərəcə kimi də yazacaq. Yəni hər iki yol doğrudur və hər ikisində siz eyni cavabı alacaqsınız. Deməli, 90 dərəcənin üzərinə bir bucaq gəlirəmsə, kosinus 45 dərəcəyə keçəcək. Yox. Kosinus yox. Biz dedik axı 90-da, deməli, 90-da, 270-də adını dəyişir. Olur sinus 45 dərəcə. Və mən, əgər 90 dərəcənin üzərinə bir bucaq gəldimsə, bu 135 dərəcə bildiyimiz kimi hansı rübün bucağıdır? 0, 90, 180, 270 və 360. Bu 235 dərəcə gəlir burada yerləşir. Ona görə bu ikinci rübün bucağıdır. Və ikinci rübdə mənim kosinusumun işarəsi, başdakının işarəsinə baxırıq, lap əvvəldəkinə. Kosinusun işarəsi mənfidir. Ona görə cavab mənfi sinus 45. Yəni sinus 45-in də qiyməti 1 böl kök altı 2 və ya kök altı 2 böl 2. Bu olacaq. İndi isə gəlin digər variantda yoxlayaq. Görək, hər iki üsulda cavab mənfi 2-də kök altı 2 alınacaq. Deməli, kosinus 180 dərəcə çıxılsın 45 dərəcə və bu 180-dən bir bucaq çıxıramsa və kosinus 180-də dedik ki, nə olur? 180-də və 360-da heç bir ad dəyişməsi olmur. Kosinusdursa kosinusda qalır, sinusdursa sinusda. Deməli, kosinus 45-ə keçdi. Və bunun işarəsini təyin edirəm. Bu yenə də neçənci rübün bucağıdır, ikinci rübün bucağıdır və kosinus
Bu rübden nedir? Mənfidir. Oldu cevap. Mənfi kosinus 45 derece qiyməti de mənfi 2'de kök altı 2'ye beraber oldu. Gördüyünüz gibi her ikisinde işare eyni kaldı. Ve qiyməti de eyni oldu. Devam edirik. Tangens 237 derece. Təbii ki bunu da yine 2 üsulundan yazmaq olar. Deməli, mən yazıram. Tangens bunu 270 dərəcə çıxılsın 23, yox 33 dərəcə kimi yaza bilərsiniz. 270 dərəcə çıxılsın 33 dərəcə. Düzdür mü? İndi 270-də tangens adını dəyişir olur kotangens. Bir də yadımıza salaq. 90-da 270-də adını dəyişir. Tangens isə olur kotangens. Tangens keçdi hansı bucağı? 33 dərəcəyə. Və mən 270-237 dərəcəmin rübünə baxıram. 0, 90, 180, 270. Bu gəldi düşdük bu rübə. Üçüncü rübdə mənim tangensimin işarəsi müsbətdir. Və qiyməti olacaq kotangens 33 dərəcə. İndi baxaq digər halda necə yazmışsınız. Yəqin ki yazmışsınız ki tangens 180 dərəcə. Üstə gəlsin, neçə dərəcə kimi yaza bilərsiniz? 57 dərəcə kimi. Bu yenidə 237 dərəcə eləyəcək və sinus, daha doğrusu tangens 180 dərəcədə ad dəyişməsi olmur. Tangens 57 dərəcə deməkdir. Və bucağına baxıram və bu rübdə tangensin işarəsi müsbətdir. Cavab olacaq tangens 57 dərəcə. Sonra, elə əslində kotangens 33 dərəcə, 90 çıx 33 eləyəcək. Yenə də tangens 57 dərəcə. Siz bundan buna və bundan buna keçə bilərsiniz. Sonra keçdik sinus olan hala. Sinus pi bölü 2-də adını dəyişir olur kosinus alfa. Və pi bölü 2-nin üzərinə bir bucaq gələndə bu təbii ki düşür. İkinci rübə və ikinci rübdə sinusumuzun işarəsi müsbətdir. Sonra kotangens 2-də 3pi adını dəyişir. Çünki 2-də 3pi-də ad dəyişməsi olur. Və bu olacaq tangens alfa. 270-in üzərinə bir bucaq gələndə gəlib düşür 4-cü rübə və 4-cü rübdə bizim kotangensimizin işarəsi gördüyümüz kimi mənfidir. Üzrlü sayın. Deməli, burada diqqətsizlik eləmişəm. 270-in üzərinə bir bucaq gəlməyi heç yoxlamamışam burada. Burada olacaq kotangens gəldi düşdü. Neçənci rübə? Bəli. Düz imiş. Elə bildim səhvə yol vermişəm. Deməli, artıq biz çevirmə düsturları haqqında öyrənməli olduqlarımızı öyrəndik. İndi gəlin çevirmə düsturlarında topluda olan tapşırıqlardan bəzi nümunələr yazın ki, həmin tapşırıqları siz özünüz sərbəst yerinə yetirə bilərsiniz. Deməli, topludan çevirmə düsturları mövzusu səhifə 36-dan gördüyünüz bu nömrələrdə olan tapşırıqların izahına baxaq ki, siz bu mövzunu daha yaxşı yaza biləsiniz. Mən əslində 3 nömrəni yazmaq istəmişdim. Deməli, başlayırıq 3 nömrədən. Nə deyir bizə? Sinus 25 dərəcənin qiyməti A-ya bərabərdir. Və aşağıdakilardan hansı kosinus 245 dərəcəni ifadə edir? Deməli yazıram kosinus 245 dərəcə bərabərdir. Gəlin kosinus 245 dərəcəni çevirək. Deməli sizə rahat olsun deyə baxın verilən bucaqlardan təbii ki kosinus 45-dən sinus 25-i yaratmalıyıq ki biz burada A-dan istifadə edək. Bunun üçün verilən bucaqla sizin əlinizdə olan bucağı toplayın. Neçə dərəcə yarandı? 270 dərəcə. Deməli, mən 245 dərəcədən istifadə etməklə 270 dərəcə çıxılsın. 25 dərəcə kimi 245 dərəcəni yaza bilərəm. Mən bunu yaza bilərəm. 180 dərəcə üstə gəlsin 65 dərəcə. Düzdür, o mənə heç bir nəticə verməyəcək. Daha da yolum uzanacaq. Amma mən bunu 270 dərəcə çox 25 dərəcə kimi yazsam, gördüyünüz kimi bizə daha da asan olacaq və bunların cəmi 270-i verdiyi üçün toplumlardan digər məlumdursa, ümumiyyətlə biz bunu 270 dərəcə çox 25 dərəcə kimi yaza bilərik. Buradan da artıq rahatlıqla çevirmə düsturunu tətbiq edirsiniz. 270 dərəcədə kosinus adını dəyişir olur sinus,
25 dərəcə və 245 dərəcə hansı Rubin bucağıdır? 245 dərəcə 3-cü Rubin bucağıdır. Çünki 180 ilə 270-in arasında yerləşir. Və burada bizim kosinusumuzun işarəsi, lap əvvələ baxırsınız, birdən götürüb axırdakı sinusa baxsanız səhv olacaq. Çünki onsuz da işarə ikisində də eynidir, amma axırda rübdə fərqlənir işarələr. Deməli, kosinusumuzun işarəsi oldu mənfi və cavab oldu mənfi. Sinus 25 gətirib burada da sinus 25-in yerinə A yazsam, cavab olacaq mənfi A. Deməli, düzgün cavab Y variantı olmalıdır. Keçirik 5-ci suala. Deməli, 5-ci sual burada nə verir? Sinus, deməli, 148 dərəcə çıxılsın alfa, bölünsün kosinus, 58 dərəcə çıxılsın alfa kimi yazmaq verilir. Deməli, bu ifadəni deyir sadələşdirin. Bunun üçün nə edəcəm mən? Yuxarıda surətdə yazaram ki, sinus, baxın, bu 148 dərəcənin yerinə mən 90 dərəcə üstə gəlsin 58 yaza bilərəm. Çünki 58 aşağıda bucaqda var. 58 dərəcə kimi yazdım. Çıxılsın alfa. Oldu mu? Və bu 58 dərəcə ilə alfanı bir dənə bucaq kimi görsək, bir mötərizəyə yığaram. Və bunu mən çevirmə düsturuna gətirdim artıq. 90 dərəcə elə bir üstə gəlsin bir betta bucağı. Onda bizim bucağımız nə şəklinə düşəcək? Bərabərdir nəyə? Olacaq sinusus adını dəyişir kosinus. Elə verilmiş bucağa keçir. 58 dərəcə çıxılsın alfa və 90 üzərinə bir bucaq gələndə bizim bucağımız düşür ikinci rübə və ikinci rübdə sinusun işarəsi müsbətdir. Aşağıda da kosinus 58 dərəcə çıxılsın alfa və bunlar da ixtisar gedir. Cavab oldu 1. Deməli, düzgün cavab olmalıdır A variantı. İndi isə keçək 7-ci suala. 7-ci sualda sinus 237 dərəcə. Üstəgəlsin kosinus 33 dərəcə. Üstəgəlsin tangens 45 dərəcə. Sinus 237 ilə kosinus 33-ün cəmi neçə dərəcə verir bizə? Gördüyümüz gibi bunların cəmi 270 dərəcədir. Ona görə mən bunu sinus 37 dərəcənin, 237 dərəcənin kənarda sadələşdirib. Bunu mən yazaram ki, sinus 270 dərəcə çıxılsın 33 dərəcə. Bu da bərabərdir. 270-dirsə adını dəyişir olur kosinus 33 və 237 dərəcə bu üçüncü rübdədir. 237 buradadır. Deməli, 237 dərəcə ikinci rübdədir və sinus burada mənfidir. Ona görə mənfi kosinus 33 dərəcə olacaq. Deməli, mən bu sinus 37-nin yerinə yazacağım mənfi kosinus 33 dərəcə. Üstəgəlsin kosinus 33 dərəcə. Üstəgəlsin tangens 45-in də qiyməti ilə 1-dir. Bunlar bir-birini islah edir. Cavab oldu 1. Deməli, düzgün cavab olmalıdır B variantı. Keçək 10-cu suala. Davam edək. Gördüyümüz kimi bizə bu tip bir tapşırıq verilmişdi və biz burada nə etməliyik? Baxın, kosinus 89 dərəcə ilə sinus 1 dərəcə. Bunların cəmi 90 dərəcə verir, düzdür. Sonra sinus 2 ilə bundan əvvəlki sinus kosinus 88 dərəcə. Sinus 8 ilə 3 ilə bundan əvvəlki kosinus 87 dərəcə və bunlar arasında bir əlaqə var. İndi burada nə etməliyik? Kosinus 89 dərəcənin yerinə mən bunu yaza bilərəmmi? Kosinus 90 dərəcə çıxılsın 1 kimi. Və kosinus 90-dan bir bucaq çıxanda kosinus 90-da adını dəyişir, sinus 1 dərəcəyə çevrilir və bu isə birinci rübdədir, müsbət sinus 1. Gördüyümüz kimi kosinus 89-un yerinə sinus 1 alınacaq. Deməli, onun əvvəlki sinus, kosinus 80, bu nöqtələrin yerində əslində bu demək ki, 80 dərəcədən davam edərək ardıcıl olaraq 1 dərəcə arta-arta 81, 82, 83, 84, bütün bucaqlar burada ardıcıl 89-a qədər düzülüb. Deməli, 89 dərəcədən alınan sinus 1, sinus 1-lə gedir.
Bundan əvvəlki kosinus 88-dən alınan sinus 2 dərəcə bundan gedir və nəhayət sinus 10 dərəcə kosinus 80-dən gedəcək və bunların hamısı bir-birini ixtisar eləyəcək. Deməli, düzgün cavab olacaq 1. Deməli, cavab C variantı. Sonra keçirik 12-yə. 12-ci sualda bizə deyir ki, kosinus mənfi 120 dərəcə, kosinus sinus mənfi 330 dərəcə. Əvvəlcə bu təklik cütlüyü yadınıza salırsınız. Kosinus cüt funksiyadır, mənfini hər zaman udur. Çünki kosinus mənfi alfa ilə kosinus alfaya bərabərdir. Heç bir zaman kosinus da mənfi qarşıya keçmir. Həmişə kosinus mənfini udur. Sonra sinus mənfi alfa tək funksiyadır. Ona görə mənfi sinus alfaya bərabərdir. Baxın, mənfini buraxır. Tangens, kotangens də eyni qaydada. İndi baxın, kosinus cüt funksiyadır. Mənfini uddu. Alındı nə? Kosinus 120 dərəcə. Amma sinus tək funksiyadır deyə mənfini qarşıya keçirdirik. Sinus 330. Bunu yazandan sonra biz artıq çevirmə düsturlarını tətbiq edə bilərik. Deməli, yuxarıda olacaq kosinus 90 dərəcə, üstə gəlsin 1 alfa. Oldu mu? Alfa yox, 30 dərəcə. Aşağıda isə mənfi kosinus, bunu 360 dərəcə, çıxılsın bir 30 dərəcə kimi yaza bilərəm. Bərabərdir, hər ikisinin qiymətlərindən biz nəsə alsaq qiymətini yerinə yaza bilərik. 90-ın üzərinə bir bucaq gələndə kosinus olur sinus 30 dərəcə. Kosinus 120 dərəcə ikinci rübün bucağıdır. Ümumiyyətlə 120 dərəcə ikinci rübdür və kosinus ikinci rübdə mənfidir. Ona görə cavab mənfi sinus 30 dərəcə. Sonra aşağıda isə 360 dərəcədə kosinus adını dəyişmir. Olur elə kosinus 30 dərəcə və 360-dan bir bucaq çıxanda gəlib düşür 4-cü rübə. 4-cü rübdə kosinus işarəsi də müsbətdir. Ona görə bu mənfiyə heç bir təsiri yoxdur. Bu isə bərabərdir nəyə? Mənfi 2-də 1 bölünsün, mənfi 2-də kök altında 3. 2-lər 7, 1-lər 1, mənfilər bir-birini müsbət elədi, cavab elədi, 1 bölünsün, kök altında 3. Burada nə isə? Yox. Düzdür. O da 1 bölünsün kök altı 3. Üzürlü sayın. Deməli, mən burada, baxın, biz burada çevirmə düsturuna istifadə edərək, biz axı demişdik, sinusda baxırıq, buna baxmırıq. Sinus adını dəyişdi, mən niyə bunu sonradan sinus adını kosinus eləmişəm ki? Öz diqqətsizliyim. Deməli, buradan alındı nə? Sinus 330 dərəcə. 360 dərəcə çıxılsın 30 dərəcə. Və 200, 360 dərəcə. 4-cü rübdə sinusun işarəsi müsbətdir. Deməli, bunun da cavabı olmalıdır. Mənfi 1. Sonra keçirik 17-ci suala. Deməli, nə deyir bizə? Kotangens 1 dərəcə, vurulsun kotangens 3 dərəcə, vurulsun kotangens 5 dərəcə, vurulsun kotangens 89 dərəcə. İndi burada fikir verin. Kotangens 1 dərəcə ilə 89-un cəmi neçəyə bərabərdir? 90-a. Deməli, mən burada tən ortada 45 dərəcədən belə bir ki, bucaqlar bir-biri, hər biri hər 45-dən eyni məsafədə yerləşən bucaqların cəmi 90 dərəcədir. Məsəl üçün, kotangens 89-dan əvvəldə kotangens 88 dərəcə yerləşir. Kotangens 1 ilə kotangens 89 dərəcə ilə kotangens 89 dərəcənin yerinə mən
Tangens 1 derece yazabilirim. İndi bunu birazdan açıklayacağım size. Bunun yerine tangens 1 derece. Baxın, kotangens adını değişin. Tangens yazın ve bu ikisinin cəmi 90 derece. Sonra kotangens 3 derecedir. Hə, bu hissəsinin 7 derece olacak onda. Bunda olacak, mən bunun yerine tangens 3 derece yazabilirim. Ve biz bilirik ki, tangens eyni bucağın tangensi ile kotangensinin hasili her zaman 1'e beraberdir. Deməli, bunların hasili de 1 eləyəcək. Bundan sonra gələnlərin de hasili vesaire tangens 45'te tən ortadadır. Ve onun da ümumi hamısının hasili 1'e beraberdir. Deməli, cevap 1 olacak. Ve burada yadınızda saxlayın. Kotangens 89 dərəcə çevrilmə düsturuna göre tangens 1 dərəcəyə beraberdir. Baxın. Tangens 30 dərəcə, kotangens 60 dərəcəyə bərabərdir. Bu bizə ümumiyyətlə, sürətlə bəzən xüsusi halları yazmaq, əzbər bilmək daha faydalıdır. Zaman ehtiyatımızı, zamana daha çox qənaət etmiş oluruq. Məsəl üçün 35 dərəcə bərabərdir, kosinus 55 dərəcə. Sonra kosinus 43 dərəcəni mən bərabər eləyə bilərəm. Sinus 47 dərəcə. Bu ümumiyyətlə cəmi 90 dərəcə olan bucaqlar və öz elə bir ki sinus özünün növbəti kosinusuna keçir. Tangens isə kotangens, tangens kosinusa keçə bilməz. Bunları əzbər bilsəz daha yaxşı olar. Sonra sinus 50 dərəcə elə nə deməkdir? Kosinus 40 dərəcə. Buna görə tangens 30'un yerine kotangens 60, tangens 1 dərəcənin yerine kotangens 89 dərəcə yazmaq doğrudur. 17 dərəcəni de izah etdik. Artıq keçirik 19'a. 19'da. Verir bizə sinusun kvadratı 15 dərəcə. Üstə gəlsin sinus kvadratı 30 dərəcə. Sinus kvadratı 45 dərəcə, üstə gəlsin sinus kvadratı 60 dərəcə, üstə gəlsin sinus kvadratı 75 dərəcə. Gördüyünüz kimi sinus kvadratı 15 dərəcənin yerinə və ya bunun yerinə sinus kvadratı 75'in yerinə biz kosinus kvadratı 15 dərəcə yaza bilərik. Biz dedik axı sinus öz növbəti funksiya olan sinus 15 dərəcədirsə, keçir kosinus 75 dərəcə və ya eyni qaydada kvadratında da eyni qayda davam edəcək. Deməli, bu bucaqlar ilə bir-birinə bərabərdir. Sinus kvadratı alfa ilə kosinus kvadratı alfanın cəmi hər zaman 1-dir. Deməli, bu ikisinin yerinə siz 1 yaza bilərsiniz eynilik çevrilməsinə əsasən. Çünki sinus kvadratı alfa, yəni eyni bucağın sinusu ilə kosinusun kvadratları cəmi da eyni bucaqlardan söhbət gedir. Bərabərdir 1'e. Burada da biz sinus kvadratı 75'in yerine kosinus kvadratı 15 yazdıq. Bunların cəmi 1 verdi. Eyni qayda ilə sinus kvadratı 30 dərəcə ilə bu da ilə bunların da cəmi 1 verəcək. Çünki bu bizə kosinus kvadratı 30 dərəcə. Bu ikisi də eyni bucaqların sinusundan kosinusun kvadratını verir. Deməli, burada da alındı 1, 1 üstə gəlsin, bu ikisinin də cəmi 1 elədi üstə gəlsin. Sinus kvadratı 45 dərəcə ilə 1 bölü kök altı 2'nin kvadratı deməkdir. Bu da eləcək 2 üstə gəlsin, 2 də 1, yəni 2 tam 10'da 5'ə bərabərdir. Yəni cavab D variantı olacaq. İndi gəlin 20 nömrəli tapşırığı da izah eləyək və bundan sonra sizə bu mövzunu işləmək nisbətən asan olacaq. 20 nömrə. Deməli, alfa və beta qonşu bucaqlardır. Düzdür mü? Əgər bizə deyirsə ki, alfa və beta qonşu bucaqlardır, deməli, bunu qeyd eləyə bilərsiniz. Deməli, alfa ilə betanın cəmi 180 dərəcədir. Və bizə deyir ki, sinus alfamız 3-də 1-ə bərabərdir. Sinus betanı tapın. Bunun üçün mən götürərəm bunu. Alfa üstə gəlsin beta. Bizə dedi ki 180 dərəcədir. Bunun gəlin hər bir tərəfini sinuslayaq. Sol tərəfi də sinuslayaq.
Sağ tərəfi də sinuslayaq. Düzdür mü? Yox. Ehtiyac yoxdur belə yazmağa. Baxın. Belə eləyək. Sinus betanı tapaq. Sinus betamız nəyə bərabərdir? Gətirib burada sinus betanın yerinə mən 180 dərəcə çıxılsın alfa kimi yaza bilərəm. Bu da bərabərdir. 180 dərəcədən bir bucaq çıxıram. Bu çevrmə düsturu da artıq. Burada deməli sinus 180-ə keçir. 180-dən olur sinus alfa. Çünki 180 dərəcə gəlib düşür bizim ikinci rübümüzə. Və ikinci rübdə də sinusun işarəsi müsbətdir. Və qiyməti də elə olacaq. 3-də 1 deməli. Beta ilə alfanın sinusları qiyməti elə 3-də 1-dir. Cavab olacaq B variantı. Demək olar ki, digər tapşırıqlar nisbətən asandır. Biraz bunlar biraz problemli idi. Və doğrudur, bəzi çətin tapşırıqlarla üzbəüz gələcəksiniz. Bir dənəsində yazıram. Çünki çox vaxt həmin sual qəbula düşmüş suallardandır. Məsələn, yazıram 58-də. İstəmirəm videonun həcmi çox olsun. Çünki yükləmək problem olur. Müəyyən qədər vaxt alır. Qoysunuz ki, də 3pi çıxılsın alfa. Kotangens pi bölü 2 üstə gəlsin alfa. Yəni, siz çevrimə düsturlarında bu tip daha çox tapışıqları yaza bilsəz, deməli, bu sual düşmə ihtimalı, bu tip sualların düşmə ihtimalı çoxdur. Bunu yaza bilərsiniz. Deməli, biz başlayırıq. Sinus pi çıxılsın alfa. Sinus pi də adını dəyişmir. Olur kosinus alfa. Pi-dən bir bucaq çıxanda, bu bizim pi-mizdir də, gəlib düşür ikinci rübə və mənim ikinci rübdə sinusumun işarəsi nədir? Müsbətdir. Buna görə kosinus alfa vurulsun. Burada kosinus olur sinus alfa. 270-dən bir bucaq çıxanda gəlib düşür üçüncü rübə və üçüncü rübdə mənim kosinusum gördüyümüz kimi orada mənfidir. Qarşıya mənfi keçir. Zoru keçirəm bura. Kotangensis olur tangens. Çünki pi bölü 2-nin üzərinə bir bucaq gəlirəmsə gəlib düşür ikinci rübə. İkinci rübdə də kotangensin işarəsi mənfidir. Qarşıdakı mənfini müsbət elədi. Sonra keçirəm aşağıya. Tangens 2 pi-dən bir bucaq çıxanda eləyir tangens. 2 pi-dən bir bucaq çıxıramsa bu bizə nə verəcək? 2 pi-dən bir bucaq çıxanda gəlib düşüb 4-cü rübə və 4-cü rübdə tangens işarəsi mənfidir. Mən deyəsəm burada sinus pi-də adını dəyişmir. Axı, mən niyə yazmışam bunu? Sonra burada da oldu tangens alfa və bunlar bir-birini apardı. Cavab olacaq nə? Mənfi sinus kvadratı alfa. Deməli, düzgün cavabımız olmalıdır. A variantı. Bir dənə çevrimə düsturlarında bir yol var ki, ümumiyyətlə siz harada kvadrat görsəz, məsələn, sinus kvadratı pi bölü 2 çıxılsın, kvadratı pi bölü 2 çıx alfa. Burada ümumiyyətlə heç bir zaman işarə haqqında fikirləşmirsiniz. Pi bölü 2 görəndə adını dəyişir, qoysunuz kvadratı alfa. İşarənin fikirləşməyə ehtiyacı yoxdur. Kvadrat onsuz da mənfi olsa belə işarəni müsbət eləyəcək. Bu qədər demək olar ki, biz çevrimə düsturları haqqında danışdıq. Deməli, növbəti mövzu triqonometrik funksiyaların ən böyük və ən kiçik qiymətləridir. Bu qiymətlər çoxluğuna görə təyin olunur. Məsələn, sinus funksiyasının qiymətlər çoxluğu bildiyimizə görə, yəni YF-i, hansı aralıqda təyin olub? Ən böyük qiyməti, ən kiçik qiyməti mənfi bir, ən böyük qiyməti müsbət birdir. Və eyni zamanda sinus kvadratı x funksiyasında ən böyük qiymət 1-dir, ən kiçik qiymət isə 0-dır. Sonra kosinus x funksiyası da eyni qaydadadır, ən böyük qiyməti, ən kiçik qiyməti ucu nöqtələrinə baxsaq tapmaq olur. Kosinus kvadratı da eyni qaydadadır və kosinus kotangens tangens funksiyası haqqında bu
o haqqında danışa bilmirik, çünki o həmin funksiyalar artan funksiyadır ona görə. İndi isə bəzi, demək olar ki, əvvəlki mövzuda, birinci videoda mən bu haqda danışmışam, ona görə bu haqda danışmağa ehtiyacı yoxdur. Sadəcə bəzi misallar haqqında burada nümunələrə baxacaq. Deməli, bir də belə bir düsturumuz var idi ki, A sinus x və B cosinus x funksiyalar verildikdə bunun ən böyük, ən kiçik qiymətini necə tapırıq? Kök altında A kvadratı, üstə gəlsin B kvadratı və eyni qaydada plus minus. Bunların sinusun qarşısındakı və kosinusun qarşısındakı əmsalların kvadratları cəmindən kök alırıq və ən böyük qiymət deyəndə müsbətini, ən kiçik qiymət deyəndə isə mənfisini götürürük. İndi gəlin bəzi misallara baxaq. Deməli, birinci tapşırıqdan başlayaq. Nə deyir bizə? Fx bərabərdir 3 çıxılsın 2 sinus 2x funksiyası üçün funksiyanın ən böyük qiymətini tapın. Funksiyanın ən böyük qiymət alması üçün gördüyümüz kimi sinusun qarşısında mənfi 1 var, mənfi var. Ona görə biz sinusa mənfi 1 yazmaqla ən böyük qiyməti, ən kiçik qiyməti mənfi 1 yazmaqla bunun əslində ən böyük qiymətini tapmış oluruq. Bunda ən böyük qiyməti neçə olacaq? 3 çıxılsın, 2 olsun, mənfi 1-ə. Bu da neçə eləyəcək? Müsbət 5. Deməli, funksiyanın ən böyük qiyməti müsbət 5-dir. Sonra 4-cü tapşırıqda, 4-cü testdə, y bərabərdir 3 cosinus 2x üstə gəlsin, 2-də 1 funksiyasının ən kiçik qiymətini istəyir. Cosinusun ilə ən kiçik qiymətini yerinə qoyaram, mənfi 1. Gece mənfi 3 üstə gəlsin 2-də 1, yəni mənfi 2 onda 5. Cavab D variantı olacaq. Sonra keçək 5-ə. 5-ci də. Y bərabərdir sinus 30 dərəcə cosinus x üstə gəlsin sinus x. Funksiyanın ən kiçik qiymətini istəyir. Bunun üçün sinus 30 dərəcənin qiyməti ilə 2-də 1-dir. Gəlin, bax, bu funksiyanın ən kiçik qiymətini tapaq. Deməli, cosinus x, sinus x funksiyasını demişdik, a cosinus x üstə gəl, b sinus x olanda, onda əmsalların kvadratları cəmini tapırıq. Ən böyük, ən kiçik qiymətini tap deyəndə. Deməli, mən də yazıram kökün altında. 1-in kvadratı üstə gəl, 1-in kvadratı. Çünki əmsalları ilə 1-dir, bu deyəcək kök altı 2. Bizdən funksiyanın ən kiçik qiymətini istəyir. Onda mən mənfi kök altı 2-ni götürəcəm. Və sinus 30-un qiyməti 2-də 1-dir. Yox, ən kiçik qiymətini istəyirsə, mən mənfi yazsam, bu əslində 0-1 aralığındadır, deyə bu əslində ən böyük qiymət olacaq. Elə kök altı 2 yazmaqla bunun ən kiçik qiymətini yazmış olarıq. Çünki funksiyamız əslində elə azalan funksiyadır, ona görə ən kiçik qiymətini, ən böyük qiymətini yazırıq. Kök altı 2, amma mən götürsəydim, bu vahiddən böyük olsaydı, onda mən burada mənfini yazsam, ən kiçik qiyməti tapmış olacaqdım. Deməli, düzgün cavab C variantı olacaq. Sonra 6 nömrəli tapışırıq. Burada 6 nömrədə bayaqkinə aiddir, ona görə yazdım. 6-da y bərabərdir 2 cosinus x üstə gəlsin 2 sinus x. Burada ən kiçik qiymətini deyirsə kvadratları cəmini götürüb və qarşıya mənfi yazacaq. 2-nin kvadratı üstə gəl 2-nin kvadratı və ən kiçik qiymətliyində mənfisini yazırıq. Mənfi kök altı 8. Bu da mənfi 2 kök altı 2 deməkdir. Yəni düzgün cavab D variantı. Sonra 7-ci tapşırıqa baxaq. 7-ci tapşırıqda fx funksiyası verilib, burada cosinus x vurulsun, cosinus x üstə gəlsin, pi böl 3 funksiyasının ən kiçik qiymətini istəyir. Hasil şəklində bunu hesab olmaq olmaz, buna görə hasili burada cəmə keçirtməliyik. Amma biz bu dərsi növbəti videoda izah eləyəcəyik, amma bu testi burada düzgün səhvən düşür, yəqin ki, burada verməklər heç cür düzgün olmadı. Deməli, burada biz cəmi gətirmə düsturu nədir? 2-də 1,
Kosinus bu bucaqların cəmi 2x üstə gəlsin pi bölü 3. Bəziləriniz belki de hələ bunu bilmir. Üstə gəlsin bir dəfə də bunların fərqi eləyəcək. Kosinus pi bölü 3. İndi bu növbəti videoda izah eləyəcəm. Deməli 2 də 1. Bu qalsın yerində. Üstə gəlsin kosinus 60'ın qiyməti ilə 2-də 1-dir. İndi bunun ən kiçik qiyməti deyəndə kosinusun yerinə mən ən kiçik qiyməti olan mənfi ən böyük qiymətini istəyir. Hə, ən böyük qiymətini istəyirsə müsbət 1 yazaram. Müsbət 1-in üstünə 2-də 1 gəldi 2-də 3, 2-də 1-ə vuranda 2-də 3-ü. Bu deyiləcək 4-də 3. Deməli ən böyük qiyməti 4-də 3-dür. Burada da cavab olacaq A variantı. Sonra 9 nömrə. İki tangensin kvadratı x üstə gəlsin. 4 tangens x üstə gəlsin. 5. Burada kvadrat yaratmağa çalışaq. 5'in yerinə mən 2 üstə gəl 3 yazıb. Gəlin buradan 2-ni vuruq kimi çıxardaq. Alınacaq tangens kvadratı x üstə gəlsin. 2 tangens x üstə gəl 1 üstə gəl 3 bərabərdir. Bu bizə nəyi verir? Trigonometri funksiya olan tangens x üstə gəl 1 verir. Deməli, funksiyanın ən kiçik qiymət alması, ümumiyyətlə kvadrat funksiyanın ən kiçik qiyməti bu ifadənin 0 olmasıdır. Çünki bu müsbət olsa kvadratı daha da böyüyəcək və bu ifadənin qiyməti daha da böyüyür. Ona görə bu ifadənin 0-a çevrilməsi daha yaxşıdır ki, bu ifadə ən kiçik qiymətini alsın. Onda tangens x-in mənfi 1 qiyməti alsa, funksiya ən kiçik qiymətini alır. Tangens x-də mənfi 1-ni trigonometrik tənlikdir. Mənfi 1, mənfi pi bölü 4 dalır. Üzərinə də pi kay əlavə edirik. Deməli, bu isə C variantındadır. Bu isə trigonometrik tənliklər mövzusunda izah ediləcək. Sonra növbəti, demək olar ki, növbətlər sizə çətin gələcək. Çünki biz növbəti bunları yazmaq üçün ən azından dərəcənin aşağı salınması, iki qat arqument, bunların düsturlarını bilməlisiniz. Bunları bilməyənlər üçün əlbəttə bu hissə çətin gələ bilər. Ondansa həmin mövzuları öyrənəndən sonra keçib bunları işləyə bilər. İndi isə tərs trigonometrik funksiyaları öyrənək. Tərs trigonometri funksiyalar bizim sinus, kosinus, tangens, kotangens funksiyalarımızın tərs funksiyasıdır. Biz öyrəndik ki, sinus funksiyasının təyin oblastı, yəni df nədir? Mənfi sonsuzluq, müsbət sonsuzluqda təyin olunub. Yf isə mənfi 1, 1 parçasında təyin olunmuşdur. Sinus funksiyanın tərs funksiyası arksinus funksiyasıdır ki, arksinus funksiyasının təyin oblastı, ümumiyyətlə bir funksiya digərinin tərsidirsə, onda birinin təyin oblastı digərinin qiymətlər çoxluğuna bərabər olur və ona görə bizim arksinus funksiyamızın təyin oblastı sinus funksiyasının qiymətlər çoxluğu olur. Amma qiymətlər çoxluğu isə bu aralıqda olan mənfi pi bölü 2, müsbət pi bölü 2 parçasında təyin olunmuşdur. İndi bu nə deməkdir? Məsəl üçün, bizə verilsə ki, arc sinus, məsəl üçün, 2-də 1. Biz fikirləşirik. Arksinus 2-də 1-i hansı, bax 2-də 1 hansı parçadadır? Mənfi 1-1 arasında. Arksinus 2-də 1 qiymətini hansı bucaqda almışdı? Təbii ki, 30 dərəcəli bucaq və biz bunu pi böl 6 kimi yaza bilərik. Bu elə 30 dərəcəni ifadə edir. Və ya arksinus 1 böl kökdə 2-ni hansı bucaqda alır? 45 dərəcə və biz bunu pi bölü 4 kimi yaza bilərik. Və ya arksinus 2-də kök altı 3-ü hansı bucaqda alır? Təbii ki, 60 dərəcəli bucaqda. Bu isə pi
fibonacci ifade edir. Eyni qaydada arkosinus da bu cür ifadə olunacaq. Deməli, kosinus funksiyasının təyin oblastı və qiymətlər çoxluğu bunları öyrənmişdik və onun tərs funksiyası olan arc kosinus funksiyasının təyin oblastı mənfi 1, 1 parçasında qiymətlər çoxluğu, yəni y, y, f-i isə 0, pi parçasında təyin olunmuşdur. Məsələn, arc kosinus 2-də kök altı 2 verilib. Onda fikirləşirəm, kosinus 2-də kök altı 2-ni hansı bucaqda alırdı? Pi böl 4-də. Sonra arc kosinus, məsələn, 2-də 1-i hansı bucaqda alırdı? 60 dərəcədə pi böl 3-də və ya arc kosinus 2-də kök altı 3-ü 30 dərəcədə alırdı. Bu isə pi böl 6 dərəcəni ifadə edir. Pi böl 6-nı ifadə edir. Eyni zamanda tangensdə, kotangensdə bu qaydada təyin olunacaq. Deməli, arktanges funksiyasında qiymətlər təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq, qiymətlər çoxluğu mənfi pi böl 2, pi böl 2 intervalında, yəni aralığında təyin olmuşdur. Məsəl üçün, bizə verilib ki, arktanges 3-də kök altı 3, bunun qiyməti. 3-də kök altı 3-ü tangens hansı qiymətdə alırdı? Təbii ki, 30 dərəcədə bu deyəcək pi böl 6 və ya arc kotangens 1-i nə zaman alırdı ilə 45 dərəcədə, yəni pi böl 4-ə bərabərdir. Sonra arc sinus x həmişə x-a bərabərdir, hansı ki bizim x-ımız pi böl 2 və mənfi pi böl 2 parçasındadır və əgər bu parçaya daxil olmasa, biz bunu bura daxil edən qiymətə gətirməliyik. Məsələn, verilib bizə arc sinus pi böl 7. Gördüyümüz kimi arc sinus. Gördüyümüz kimi pi böl 7 bu aralıqdadır, bu parçalardadır. Deməli, bizim qiymətimiz olacaq pi böl 7. Amma elə qiymətlər var ki, məsəl üçün, arc sinus, verib 5-də 92 pi. Gördüyümüz kimi bu, bu parçada deyil. Ona görə biz bunu bu parçaya gətirməliyik. 92-ni bölürəm. 92-ni bölək 5-ə. Neçə dəfə düşəcək? Haradasa 1 dəfə, 5, 42-nin içində 8 dəfə, 18 pi 40. Deməli, bu eləyəcək 18 pi, tam 9 dəfə dövr eləyib deməli. Yerdə qalan qalıq nə qədərdir? 2-dir. Deməli, biz bunun yerinə arc sinus, arc sinus nədir? 2 dəfə yazdım. Arc sinus, 5-də 92-nin yerinə mən bunu 18 pi üstə gəlsin, 2 pi bölünsün, 5 kimi yaza bilərik. Düzdürmü? Bu yenə də həmin ifadəni verir. 18 pi o deməkdir ki, bu 18 dəfə bucaq dövr eləyib. 18 dəfə. Baxın, 2 pi tam çevrə verir. 18 pi 9 dəfə tam çevrəni verəcək. Biz bunu deməli ata bilərik. Bu ilə nəyə bərabər olacaq? Arc sinus, mən niyə bunu səhv yazıram? Arc sinus, 2 pi bölünsün 5, bu ilə bizə yenə də 2 pi böl 5-i verəcək. Yəni, özünə keçir, hansı ki bu, bu aralıqda olmalıdır. Eyni qaydada kosinusda. Deməli, arc kosinus, x, bərabərdir. Nəyə? X-a keçir. Bir-birini sanki yox eləyir. Baxın, kosinus, arc kosinusu yox elədi. Və X-ımız isə pi ilə 0 arasında yerləşməlidir. Məsələn, arc kosinus verilib ki, kosinus pi böl 6. Burada kosinus arc kosinus aparır və bu pi böl 6-ya bərabərdir.
Ama bu aralığa daxil olmasa x-ın 0 pi arasından farklı qiymət olsa, məsəl kosinus 37 pi bölünsün 3 şəklində olsa, gördüyümüz kimi bu hardasa 10 tam nə qədər pi eləyir və mən bunu necə yaza bilərəm? Arq kosinus kosinus. Bunun yerine mən 10 pi üstə gəlsin, yox 12 pi. 12 pi üstə gəlsin, pi böl 3 yaza bilərəm. Çünki 37'nin içində 3 12 dəfə yerləşir. 12 dəfə yerləşirsə 12 pi cüt sayda dövrlərə ata bilirik. Və burada yenə də bizim dövrümüz nə şəklinə düşəcək? Arq kosinus kosinus. Pi bölünsün 3. Deməli, burada da kosinus arc kosinus apardıq da pi böl 3'e beraber olacak. Sonra eyni qaydada tangensdə və kotangensdə də bu qaydalara riayət eləməliyik. Tangens arksinus kimidir? Deməli, ark tangens tangens x bərabər nəyə? X-a. Hansı ki x-ımız pi böl 2 ilə mənfi pi böl 2 ilə ki pi böl 2 intervalında təyin olmalıdır. Arc tangens tangens 3 pi bölünsün 10 verilib. Bu aralıqda yerləşir deyə bunun qiyməti 3 pi bölünsün 10 olacaq. Arc kotangens kotangens x bu da beraber neye? X'e. Hansı ki x'imiz pi ile 0 arasında yerleşmelidir. Ve burada da ark kotangens, mesela için kotangens 2 pi bölünsün 5 verilir. Bu da beraber olacak 2 pi bölünsün 5'e. Sonra eyni qaydada sinus arksinus x'a, kosinus arkosinus x'a, tangens arkotangens x'a, kotangens arkotangens x'a bərabərdir. İndi gəlin bu funksiyaların təkliyini, cütlüyünü öyrənək. Biz necə ki öyrənmişdik ki, sinus funksiyamız tək funksiyadır. Kosinus funksiyamız cüt funksiyadır. Funksiyamız tək funksiyadır. Kotangens funksiyamız da tək funksiyadır. Tərslərində nə baş verəcək? Sinus olur arc sinus mənfi x. Yenə də tək funksiyadır. Mənfi arc sinus x-a bərabərdir. Sonra arc kotangens, arc kosinus mənfi x funksiyamız cüt funksiyadır. Ona görə biz bunu pi çıx x kimi yazırıq. Pi çıxılsın arc kosinus x kimi yazırıq. Bunları mən silim. Yaxşı yazıq. Deməli, arc sinus mənfi x bərabərdir mənfi arc sinus x-a. Məsələn, verilib bizə arc sinus mənfi 2-də 1 bərabərdir nəyə? Mənfini qarşıya keçirdirik. Bunu ilə mənfi arc sinus 2-də 1 kimi yazaram. Arksinus 2-də 1 nə zaman alır? 30 dərəcədə pi böl 6. Sonra ikinci arc kosinus mənfi x'imiz pi çıxılsın arc kosinus x'a bərabərdir. Necə? Məsəl üçün bizə verilib arc kosinus mənfi kök altı 3 bölünsün 2. Bu mənfini buraxmır. Heç vaxt cüt funksiyadır. Ama biz bunu pi çıxılsın. 2'de 3 pi'nin yerine kosinus 2'de 3 pi'ni ne zaman alır? 30 derecede. Yani pi böl 6'da. Bunu biz 6'da 5 pi kimi yazabiliriz.
Sonra eyni kaydada mesela için kosinus kotanges tangens funksiyasını yaz. Ark tangens funksiyamızda menfi ise eğer menfi karşıya geçir ark tangens x'a beraberdir. Mesela için ark tangens menfi 1 verilib. Bu ile menfi pi böl 4 demektir. Menfi karşıya geçir. Menfi arktangiz 1 olur. Bu ise kıymetini menfi pi böl 4 alır. Sonra kotangiz de kosinus cüt tek funksiyaydı. Menfini bırakırdı. Ama arktangiz funksiyası tek değil cüt funksiyası. Ona göre pi'den çıkılacak. Seçim verilib bizə ark kotangens mənfi x funksiyası. Bu bərabərdir. Mənfi ark kotangens daha doğrusu pi çıxılsın. Mənfi ark kotangens x'a bərabərdir. Məsəl üçün ark kotangens mənfi 1 böl kök altı 3 verilib. Bu pi çıxılsın. Ark kotangens 1 böl 3'ü nə zaman alır? 60 derecede alır. 60 dereceni ise pi bölü 3 kimi yazabiliriz. Bu derece 3'de 2 pi. Bu kadar. Demek olar ki, ters trigonometri funksiyaların təkliyi, cütlüyü bu idi. İndi gəlin ümumi bu misalları karıştıraq. Məsəl üçün bizə verilib arksinus mənfi 2'de 1. Bu neye beraberdir? Mənfini karşıya keçirdirik. Deməli, harada arksinus, arktangens gördünüz. Mənfini karşıya keçirdirsiniz. Arksinus 2'de 1 ne zaman alır? 30'da. Pi böl 6. Mənfi pi böl 6 oldu. Şimdi belli olsaydı, ark kosinus mənfi 2'de 1 olsaydı, bu mənfini karşıya keçirtmir ve biz bunu pi'den çıxırıq. 2'de 1'i ne zaman alır ark kosinus? 60'da. Düzdür pi böl 3, bu derece 3'de 2 pi. Sonra eyni kaydada ark tangens mesela için mənfi 1 verildi. Ark tangens mənfi 1'i mənfini ötürürük. Ark tangens 1'i ne zaman alır? Pi bölü 4'te. Ark kotangens olsa mənfi 1. Mənfi 1'i mənfini ötürmür qabağa. Ona göre pi'den çıkılır. Ve 1'i pi bölü 4'te alır. Bu derece 4'te 3 pi. Deməli, ark kosinusda ve ark kotangensdə mənfi hallarında dikkatli olursunuz. Dersimiz bu kadar. Demek olar ki, siz topludan, hansı ki, səhifə 40-dakı tapışırıqları, 42-dakı tapışırıqları işləyirsiniz. Növbəti videoda isə mən toplama teoremlərini izah edəcəm və siz onu baxmaqla toplama teoremlərini sərbəst yerinə yetirəcəksiniz. Kimler ki bu videonu axıra qədər izləsə, bir kod olarak yazsın ki, mən trigonometriyanı sevirəm. Bu sözünü yazmaqla mən başa düşəcəm ki, həmin şəxs bu videonu səbirlə axıra qədər izləyib və deməli bu insan həqiqətən də trigonometriyanı öyrənməyə maraqlanır ki, videonu axıra qədər izləməyə səbri çatıb. Oldu, sağ olun, növbəti videolarda görüşərik.